Cəbhə xəttində vəziyyət son dərəcə gərginləşib. Müdafiə Nazirliyinin mətbuat xidmətindən trendə bildiriblər ki, ermənilər cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində ümumilikdə 138 dəfə atəşkəs rejimini pozublar. Erməni silahlı bölmələri 22 və 23 yanvar tarixlərində Ermənistan Respublikasının İcevan rayonunun Berkaber kəndində yerləşən mövqələrdən Qazax rayonunun Məzəmli, Qızılhacılı kəndlərində, Bert rayonunun Çinari, Mosiskiq, Aygepar kəndlərində yerləşən mövqələrdən Tovuz rayonunun Ağdam, Ağbulaq, Əlibəyli kəndlərində və Axsız yüksəkliklərdə yerləşən mövqələrimizi atəşə tutublar. Düşmən cavab atəşi ilə susdurulub. Yanvarın 23-də isə saat 13:45-dən başlayaraq erməni silahlı bölmələri atəşkəs rejimini pozaraq Tərtər rayonunun Çiləbürt kəndi yaxınlıqdakı mövqələrindən üzbəyüz mövqələrimizi atəşə tutublar. Nəticədə silahlı qüvvələrimizin zabiti 1978-ci il təvəllüdlü səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Şərur rayon şöbəsi tərəfindən 1996-cı il tarixində hərbi xidmətə çağırılan kapitan Cəfərov Elnur Cəfəroğlu döyüş tapşırıq rığını yerinə yetirərkən düşmən tərəfindən açılan snayper atəşindən şəhid olub. Müdafiə naziri general polkovnik Zakir Həsənovun əmri ilə döyüş postunda şəxsi şücaət göstərdiyinə görə kapitan Cəfərov Elnur Cəfəroğlu ölümündən sonra hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medal ilə təltif edilib.